insan səhvini boynuna alırsa öz qarşısında, deməli artıq müdrikliyə çatıb. İnsan 20 yaşında da müdrik olur, 16 yaşında da müdrik olur. Müdriklik yaşla ölçülmür. Müdriklik zənnimcə düşdüyün mühitdə formalaşır. Saçın, mən 15 yaşım var idi, mənim ətrafımda müəllimim Mobil Əhmədov idi, Esir Xalqarçısı Lütfi Ərimanov idi, Tofiq Quliyev, Süleyman Ələskarov, Vasifat Gözalov, akademiklər, professorlar. Göz açım, mən onları görürdüm. Mənim heç vaxt uşaqlıq dostum belə az olub. Yaşımdan hər zaman böyük insanlarla dostluq eləmişəm. Uşaqlığınız bəs necə keçib o zaman? Çünki adətən uğura yetkin yaşlarında, tez yaşlarında çatan insanların uşaqlığı olmur. Uşaq üçün maraqsız. Məşqlər, məşqlər, uşaq, məşqlər. Əgər uşaq üçün yanaşırıqsa, uşaq üçün deyil. Mən 84-cü iləm. İndiki uşaqların əlində planşet, iPhone, elektron cihazlar. Amma mənim zamanım çox vaxt kitabxanalarda, məşqlərdə. Həmin bu Azərbaycan radiosunda o vaxtı bir nəfərlə tanış olmuşdum, xahiş eləmişdim, müəllimin zapislərini gəlib dinləməyə. Yəni, köçürməyə icazə vermirdilər. Gəlib dinləyirdim. Gəlib dinləyirdim və sağ olsun o vaxtı köçürdü, mənə kasetə verdi. Və mən oradan dinləyirdim, qulaq asırdım. Və o da məşqin bir prosesidir. Məşqin bir prosesidir, bəli. Bilsiniz, bir də ki, biraz gələk rahat baxasan dünyaya. Gələk özü biraz sıxmayasan. Təbii ki, ictimai fikri, ictimai mütləq almaq lazımdır. Amma rahat olasan da, biraz özün kimi olmaz. Ay deyərlər, çox düşünməyəsən. Ayıbdır sözünü, ümumiyyətlə, gərək biraz yavaş-yavaş lüğətdən çıxarasan, öz lüğətindən. Cəm, böyük problemlərimizdən biri o ay deyərlərdir. Yədə ay deyərlər yıxır da adamın, əlbəttə ay deyərlər insanı biraz uzaqlaşdırır. Bunu etməyin, bunu deyərlər, bunu etməyin, bunu deyərlər. Mən ramaslar oxuyuram, 60-cı ilin ramaslarını bəzən oxuyuram. Onu mənə heç kim sifariş eləməyib oxuyub. İndi təbii ki, bugünkü gənciyi mənə qulaq asanda, yəni daha məndən öncəki gənciyi qulaq asanda, deyir ki, bu nə oxuyur, bu kimə lazımdır, bu nəyə lazımdır. Amma mən bunu edirəm, öz mənəvi dünyama rahatdır. Və düşünürəm ki, bu əsərlər kiməsə rahatlıq verir. Bir də ki, bütün oxunanlar dinləyici üçün deyil axı. Yəni, insan özü üçün də oxumalıdır. Hər bir oxucunun özünün dinləyicisi olmalıdır. Bəli. Əgər 100 nəfərdirsə, sevin. Dünyanın məşhur kanallarından biri hər zaman brifinglər keçilir, hər 6 aydan bir. Görür ki, artıq onun baxıcı sayı 50 milyon 300 mindir. Təcili toplantı edir və deyir ki, biz nəyi düzələməmişik ki, 300 min artımımız var. Siz elə bilirsiniz, çox tamaşaçı olmaq, elə uğran sahib olmaq deməkdir. Yox. Yəni, bəlli bir kütləm var, bu mənim dinləyicimdir, mənə bəs edir. Bəli. Ona görə, bax görürsünüz, sizin studiyanız niyə maraqlıdır? Çünki minimalizm var. Burada başqa rəng yoxdur. Ağdır və qaradır. Biraz daha çox zənnimcə, bu mənim öz fikrimdir. İnsan biraz öz fikirlərini, təkəbbürünü, ondan başqa istədiklərini, mən bunu da istəyirəm, bunu da istəyirəm, onları biraz kəsərsə, yaşamaq çox rahat olar. Bəlli bildiyim bir məqamda gərək ki, dayanasın.